Şəmkirdə güllələnmə hadisəsi baş verib. Hadisə rayonun Ağlabaşlı kəndində qeydə alınıb. Kənd sakini 1978-ci il təvəllüdlü Mais Ələkbərov güllə yarası ilə Gəncə Şəhər Birləşmiş Xəstəxanasının tabeliyində olan Abbas Səhət adına xəstəxanaya yerləşdirilib. Xəstənin sol əlinin bir neçə sahəsində qırma yaraları var idi. Xəstəyə cərrahi müdaxilə olundu. Yarası təmizlənəndən sonra hal-hazırda xəstə cərrahiyyə şöbəsində yatışdadır. Stasionar şəraitdə müalicəsi davam edir. Heç bir riskli qorxusu yoxdur. Məlum olub ki, Ağlabaşlı kənd sakini Naib Həsənovun toyuqları yeznəsi Mais Ələkbərovun həyətinə keçib. Dostlar, bu zaman qohumların arasında mübahisə düşüb. Dava zamanı Mais Ələkbərov Naib Həsənovu döyüb. Bundan əsəbləşən Naib yeznəsi Mais Ələkbərovu özünə məxsus ov tüfəngindən atəş açaraq yaralayıb. Heç bir dalaşıqları mən görməmişim. İndi başıyla öz-özdən küsürdülər, amma yerdə qayın dalaşmırlar. Bir-birinə öyrə gediş gəlişlər yaxşı. Bunların dalaşını mən heç vaxt görməmişim. Bir nəfər olur, valla şeytana mələ deyəm, dalaşmırlar. Araşdırma zamanı o da məlum olub ki, güllələnən şəxsi onun yeznəsi Naib Həsənov odlu silahla vurub. Hadisəni törədən şəxs ov tüfəngi ilə birlikdə istintaqa təhvil verilib. Hadisə ilə bağlı Şəmkir rayon polis şöbəsinin əməkdaşları həmin ərazi, həmin ünvana gələrək müvafiq tədbirlər həyata keçirib. Araşdırmalar zamanı cinayəti törətməkdə şübhəli bilinən rayon sakini Naib Həsənov müəyyən olunub və o özünün müvafiq sənədləri olan ov silahı ilə birlikdə saxlanılaraq istintaqa təhvil verilib, araşdırmalar davam etdirilir.